Biz niyə ki gözləməliyik Əfqanıstanı? Yenə onlar üçün vaxt lütfü verdik, beləki 3 həftəlik seçkini keçikdirdilər. Paşinyan tam möhkəmləndi hakimiyyətdə tam olaraq. Müxalifət heç bir təsir mexanizmi məlik deyil. Nə xalqı səfərlə gedə biləcəkdi. Konstitusion çoxluq var. Artıq Paşinyanın qaçdığı yer də yoxdur ki. Artıq reallaşmağa keçmə vaxtıdır. Reallaşmağa ke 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 keçməyə vaxtıdır və cənab prezident də onu xüsusi vurğuladı ki, Azərbaycanla Rusiyanın burda gündəliyi üst üstə düşür. Biz artıq pus münaqişə dövrünün dərinləşməsini ə e, niyyətindədir hər iki dövlət. Bu bizim marağımızdadır. Daha sonra isə Ermənistan seçimi nə olacaqsa, onun nə seçimidir. Mən yenə də paşayana tam əmin deyiləm. Tam əmin deyiləm. Məsəl üçün deyək, nəqliyyat söhbəti getdi. İndi 2 dəqiqəlik o, məsəl üçün Ermənistan daxili e, konjonkturasına baxaq da. Ermənsə dəmir yolları Rusiyaya məxsusdur və onlar şey, idarə edir. İdarə eləyir və onlar heç bir yere çıxa bilmirlər. Elə bax ölkənin daxilində fırqlanırlar. Ən çox Gürcüstana çıxış var, amma ondan sonra xışiotu çünki Abxaziya-dan yol bağlıdır. Batum-Ajan çıxırlar da. Batum-Ajan çıxırlar. Əsas orada nəqliyyat vasitələrləndi. Orada da Spyker şirkəti var. Monopolistdir demək olar ki, bazarın 80% onandır. O da kimə məxsusdur? 50% Sech Taxana məxsusdur. Görəkəndə. Görəkəndə məxsus. İndi bu Spyke şirkətindən qarşı paşinyan hakimiyyətə gələn kimi ilk şirkət idi ki, ona qarşı cinayət işi açıldı. Təxminən 12 milyon dollar pul götürdülər vəsəl, amma bu şirkət qalmaqdadır. İndi bu nəqliyyat dəhlizi deyəndə Bu əlbəttə ki, düşünürəm ki, bu lardan da qurtulmaq vaxtıdır. Yəni Sarkisyanın maliyyə mənbəyini birini kəsmək vaxtıdır. Bax, Zəngəzur e, malibdən kombinatını indi e, hücuma keçdi. Orda da 50-60% Sarkisyanın da Almaniyada olan aktivləridir. O, yəni o müxalifəti zəiflədir. Və mən düşünürəm ki, burada o katalizator kimyə daxili siyasi məqamlar da olacaq ki, dəmir yoluna və yaxud digər alternativ şirkətlərə imkanlar yaransın. Çünki onun ətrafında da indi güclü əliqarxlar formalaşıbdı. Məsəl üçün hakimiyyətə gəldi Sükeyşən. Ərəb Ərəbiyənə Dubayın şirkəti ilə Milli Avia şirkət yaratdı e, və verdi Ərəblərə Ermənistanda onun partnyoru kim oldu? Ə, onu dəstəkləyən aliqah. Tak də, Sukyesan. Yəni öz ətrafındakı aliqahlara müjdəndir ə... və nəqliyyat dəhlizinin açılması da Ermənistanda formalaşan bu tır mafiyasının otuqlar üzərində qurulan ticarəti zəiflədəcək. Yəni bu birbaşa olaraq onun siyasi oponentinin maliyyə mənbəynin kəsilməsi deməkdir.